Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Ermənistan Azərbaycana qarşı sülh qovşağı adı altında beynəlxalq təzyiqlərə başlayıb. Ermənistan Başnaziri Nikol Paşinyan Tiflisdə keçirilən İpək Yolu konferansında belə bir plan açıqladı. Ermənistan Azərbaycanla nəqliyyat və kommunikasiyaların açılmasını və yola nəzarət edəcək xüsusi təhlükəsizlik xidməti yaradıldığını vurğuladı. Bu sözləri Global Info Azər politolog Məhəmməd Əsədullazadə bildirib, onun sözlərinə görə Nikol Paşinyan regionda Ermənistan üzərindən keçən və tam bu ölkənin nəzarətində olan nəqliyyat yolunu elan etməklə Avropanın dəstəyini almağı planlaşdırır. Reallıqda isə Ermənistan sülh müqaviləsinin bağlanmasında maraqlı deyil, İrəvan Azərbaycanı beynəlxalq təzyiqləri artırmaq və silahlanaraq şərti sərhəddə Azərbaycanı hücum edib strateji yüksəklikləri işğal etmək fikrindədir. Məhz buna görə beynəlxalq təşkilatlarda Azərbaycan hücum edəcək kampaniyasına başlayıb. Ermənistan rəhbərliyi Azərbaycan və İran arasında Zəngəzur dəhlizinin Araz vadisi segmenti razılaşdırıldıqdan sonra təşvişə düşüb. İran ərazisindən yol işə düşəndən sonra Ermənistanın blokadada qalmaq perspektivi davam edəcək. Ermənistanı 10 mindən çox Qarabağ ermənisi tərk edib. Turkustan az məlumat verir ki, bu haqda erməni mediası məlumat yayıb. Qeyd edilib ki, hazırda 11 minə yaxın erməni Ermənistan Respublikasının ərazisini tərk edib. Xəbərə görə, Paşinyan rəhbərliyinin ödədiyi müavinət onların kommunal xərclərini belə ödəmir.